Özümüzü dünyanın ən məşhur blogeri saydığımız üçün bir il öncə getdiyimiz Xızını bugün sizlərlə paylaşırıq. Bilirik, bəli, çox gözləyirdiniz. Bu Xızı mənzərəsi, Xızının renkli dağlarıdır. Çox məşhur və çox gözəl idilər. Demək istəyirəm ki, bunlar bir vaxtlar suyun altında qalmış ərazilərdir. Üzbəüzündə Mikayıl Müşfiqin muzeyi var idi. Bəli, orada qeyd olunub ki, eksponatlara əl vurmayın. Sadəcə o yazını çəkmirəm, amma yoldaşım performansını göstərmək istədi. Mən də kocaman xətrinə dəyməyəcəm ki. Burada mənzərələrə baxırıq və getdikcə yolun biraz əlverişsiz olduğunu gördük. Davam etmək üçün yoldaşım düşüb yolu yoxladı. Görürsünüz ki, palçıqdır və davam etmək məsləhət görünmürdü. Amma biz təbii ki, davam elədik və bəli, Xızının hansısa dağının ən başında ilişdik qaldıq. Hava getdikcə gördüyünüz kimi dumanlı idi və çıxmaq mümkün deyildi. Sağ olsun dostunun dostundan Niva tapıb gətirdilər, bizi çıxartdılar buradan. Burada yolumuza davam etdiyimiz üçün bir nəfərin üzündə vatan gülüşü var. Sevinir ki, nəhayət ki, biz çıxdıq buradan. Bəli, sevinci təbii ki, çox çəkmir. Çünki hava getdikcə pisləşdiyi üçün yanvar ayıdır və yollar buzlamağa başlamışdı. Ətrafdan da qarı görürsünüz. Neysə ki, bir neçə gün sonra mənə etiraf elədi ki, burada artıq maşını özü sürmürdü. Maşının özünü idarə eləyərək yol gedirdi. Biz o vaxt nişanlıydıq və sadəcə onu dedik ki, biz səni çatdırmasaydıq, mən sənin papava cavab verə bilməyəcəkdim. Yəni, söhbət burada mənim ölməyim, şikəst olmağım deyil. Nəysə, ondan sonra gördük ki, hər şey yaxşı. Sağ qaldığımızı qeyd eləmək üçün də getdik McDonald's-dan hər şey aldıq, getdik dəniz qırağına kinoya baxdıq.